310 nömrəli bağçanın tərbiyəçisinin uşaqları döyməsi, bağçanın direktorunun isə maddi maraq müqabilində normadan əlavə uşaq qəbulu və aylıq ödəniş tələb etməsi ilə bağlı daha bir neçə valideyn müvafiq qurumlara şikayət edib. Daxili İşlər Nazirliyinin Media və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Anar Qafurov bildirib ki, faktlarla bağlı cinayət işi başlanıb. Araşdırmanın nəticəsindən asılı olaraq şikayət üzrə hüquqi qiymət veriləcək. Zamanın balasına imkan verilir.